Bugün Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqubunun məhkəmə prosesi keçirilib. Vəkillərin məhkəmədə verdiyi heç bir vəsadət qəbul edilməyib. Ətraflı Tofiq Yaqubunun qızı Nigar Həzi azad sözə danışıb. Və Tofiq Yaqub orada qeyd elədi ki, demək, şüşə arxasında saxlanır və orada belə şüşələr arasında çox az məsafələr var. Zorla eşidir, qulağını belə dirir və vəkillər dəfələrlə vəsadət verdi ki, belə olmaz da biz vəkilimizlə məsləhətləşə bilmirik, bir-birimizlə danışa bilmirik, sizi belə zorla eşidir. Hakim deyir, yox mən seçdim, deyirəm, siz mən seçməyim, mən də sizi... O da qoyur, deyir, o da Tofiq Yaqub deyir ki, İlham Əliyev kazinolarda qumar oynayanda mən Qarabağda döyüşmüşəm və mənim yanında qumbara patladığına görə mənim qulağımda problem var və doğrudan da dəfələrlə qulağına görə eşitməsində problem olduğuna görə dəfələrlə bununla bağlı müalicə alır. Rahat eşitmir və buna baxmayaraq yenə də təmin olunmadı. O yenə əsas gətirilər ki, pandemiya deyil. Necə olur ki, dövlət ittihamçıları yanaşı otura bilir, vəkillər yanaşı otura bilir, ancaq mən gələndə pandemiya yada düşür və o buna görə də əngəl. Hakim qapıdan çıxır, yox, gedin bir danışın, görüm nə deyirlər, bəlkə deyəcəklər, davam edin. Yəni, artıq bu onu göstərir ki, hakim burada müstəqil deyil, hakim burada sifarişlidir, hakim burada əmir quludur, heç bir şeyə özü sərbəst qərar verə bilmir və hər bir şeyə çıxır yuxarılarla danışır, onların qərarı necə olacaq, onunla bağlı da münasibət bildirir. Dəhşətli işgəncə görmüşdü. O işgəncədən sonra da bir müddətdən sonra əməliyyat olundu və əməliyyatdan yeni-yeni çıxmış, özünə gəlmiş. Çox, çünki o həbsdə, inzibat həbsdə həqiqətən də çox çökmüşdü, çox fiziki olaraq görünürdü ki, çox pis gündə idi və ondan sonra da əməliyyat, yəni bu qədər stres, yəni indi də belə hiss olunur ki, əvvəlki kimi deyil, çox arıqlayıb, sınıfı rəngi qaralıb, çox əsəbidir və haqlı olaraq əsəbidir ki, yəni hakim orada deyir ki, siz bunda ittiham ediniz, deyir, əslində deyir, siz yox, Əlibəbə və 40 quldur məni ittiham edir bu məhkəmə prosesində, saxta cinayət içində nə uydurmuşsunuz, deyir, siz də onun iştirakçısınız. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.